menü tərtib olunmalıdır emalat yerinin imkanlarına uyğun olaraq. Sahibkarlar, əgər yatırım qoyurlarsa, hökmən profesionallara müraciət eləməlidirlər. Restoran sektorunda işləyən bütün sahələrdə fərqi yoxdur. Adi işçi olsun və yaxud da idarə etmədə olsun. Çox təəssüf ki, az peşəkar mütəxəssislərlə rastlaşırıq və bu da nəticədə müştərilərə və ölkəmizə gələn turistlərə göstərilən xidmət zamanı böyük bir problem yaradır. Bu həm qiymətləndirmə ilə bağlıdır, həm məhsulun keyfiyyəti ilə bağlıdır, həm məhsulun təqdim etməsi ilə bağlıdır. Çünki bu günləri istənilən halda İAŞ sektorunda çalışan, İAŞ sektoru açan təsisçilər böyük bir məsuliyyət altındadırlar, əgər fərqinə varırlarsa. Çünki bu günləri biz İAŞ sektoru üzrə təqdim edəndə, xüsusilə milli mətbəxi təqdim edəndə biz başa düşməliyik ki, milli mətbəx bizim milli dəyərlərimizdir və biz burada heç bir yanlışlığa yol verə bilmərik. Nəticədə gələn, dadına baxan məsələn deyək ki, əgər bizim İAŞ sektoru üzrə sifarişçilər yerli müştərilərsə və onlar orada müəyyən bir problemli, qüsurlu bir məhsulu görəndə onlarda belə fikir formalaşır ki, bu restoranın problemidir. Amma gələn turist gələndə, turist bura gəlib, o yeməyi yeyəndə və təqdimat çox bərbad vəziyyətdədirsə, artıq onun milli mətbəx haqqında informasiyası yoxdur deyə, məlumatı yoxdur deyə, o adam bilmir ki, məhz bu restoranın qüsurudur, burada çalışan tam bütöv personalın qüsurudur. Mən çox istəyərdim ki, bu yaşa sektoru üzrə həm dövlət tərəfindən, həm fərdi auditlər çoxalsın. Şirkətlər özlərini audit eləsinlər, özləri audit dəvət eləsinlər. Dəvət eləmədilər ki, onlar öz işlərində qüsurları görsünlər. İnsan işin içində olanda bəzən o nöqsanları görmür. Məsəl üçün, istənilən bir istehsalat olsun, istənilən bir təqdimat olsun, orada qüsurlar görmür. Amma audit gələndə, yoxlama gələndə və o görəndə ki, həqiqətən də nəticədə sən demə, aşkarlanan bu negatif hallar hökmən öz həllini tapmalıdır ki, nəticədə müştəri narazı qalmasın. Bəzən olur, məsələn, deyilər ki, məsələn, açanda çox yaxşı idi, müştərilər gəlirdi, sonradan nədənsə iş zəiflədi. Çünki problem istehsalatdadır, problem təqdimatdadır, problem həmin ölkə sektorunun strategiyasındadır. Düzgün strategiya olmayanda və bunların hamısının, bütün bu mən saydığım cəhətlərin hamısının özünün öz bir rolu var. Hansısa, deyək ki, rayonun hansısa kəndində, məsələn, Məşədə çox gözəl bir hündürkə kabı yiyə bilərik. O ortamda o bizə xoş gəlir, amma biz onun restoranda Bakıda isə heç bizə xoş gəlməz. Çünki artıq şəhərdə, hansısa bir gözəl bir restoranda bir sifariş verən zaman artıq biz o ortama görə bir maraqlı, səliqəli bir tabaq gözləyirik, servis gözləyirik. Ona görə bizim bu şeylərə riayət eləmək lazımdır. Menü necə tərtib olunmalıdır? Menü tərtib olunmalıdır emalat yerinin imkanlarına uyğun olaraq. Deyək ki, elə bir restoran var ki, məsələn üçün, bir 300 kvadrat emalatı var. Oturaq stolları müştərilərsin, sayı nə qədərdir. Və o göstərilən menü ona uyğun olmalıdır. Biz bu günləri baxırıq ki, məsəl üçün, hansısa bir restorana gedirik, sifariş verir, sifariş gecikir. Niyə üçün? Emalatın gücünə uyğun olaraq menü tənzimlənməyib. Buna görə həddindən artıq müxtəlif ölkə mətbəxlərinə müraciət ediblər ki, burada məsələn suşilər də var, burada milli mətbəx də var. Ümumiyyətlə, biz Avropa mətbəxi deyəndə bəzən hər şey unuduruq. Fikirləşirik ki, 2-3 dənə xarici bir yemək ora əlavə eləyəcək və burada Avropa mətbəxi. Heç də elə deyil. Dünya mətbəxində belə bir anlayış var ki, hansı bir tək məsələn biz bu günləri nar yeri, narın çərdəyin mədə həzm eləmir. Düzdür? Zoğal, məsələn tumlu, zeytun tumlu, məsəl üçün, hansı ərzaq hissəsi, deyək ki, mədədə həzm olunmursa, onu heç vaxt tabağa qoymurlar, sunum eləmirlər. Yəni ki, insan yeyəndə rahat olmalıdır. Deyək ki, məsələn, istənilən bir isti yemək və soyuq qəlin altı yeyirsə, yeyən zaman təzdən ağzından nəsə götürsün, məsəl üçün, onun rahatçılıq ona verilməlidir. Biz bu günləri, məsələn, istənilən bir restoranda görür ki, müəyyən bir tabaq edirlər, üstünə heç yeyilməyəcək bir çöldən, ağacdan kəsilmiş yarpaq qoyurlar, görür ki, dekordur bu, məsəl üçün. Son tendensiya belədir ki, bütün yeməklərin təqdimatı, çox yeməklərin təqdimatında, desertlərin təqdimatında təbii, Rus dilində polivoy güllər deyil, xırda güllər, o çiçəklərdən istifadə edirlər, hansı ki, mətbəxtə istifadə oluna bilən, bunun özündə bir forması var, bunun növü var, çeşidi var, kateqoriyası var ki, hansı ki, mətbəxtə istifadə edə bilərsiniz. Amma bizdə elə deyil, cürbəcə dərmanlarla
hansı ki parklarda saxlanılıb və onun uzun müddəti qalması üçün müəyyən üstünə dərmanlar istifadə olunur. O güllər də götürülür, qoyulur bütün desertlərin üstünə, qoyulur bütün tabaqlara. Yəni bütün bu şeylərə diqqət eləmək lazımdır ona görə ki, bu günləri istər-istəməz insanlar dünyanı gəzirlər, görürlər orada və onlar onu seçə bilirlər də. Ona görə mən çox istərdim ki, bu günləri bizim yaşa sektoru üzrə həddindən artıq ümumiyyətlə çoxdur da biz müşahidə edirik ki, hansı ki savadsız, təcrübəsiz mütəxəssislər çoxdur. Mən çox istəyərdim ki, sahibkara buna diqqət eləsinlər. Yəni əmək haqqı az olur deyə təcrübəsiz, bu sahə üzrə savad olmayan işçiləri işə götürməsinlər. Çox adam deyə bilər ki, yaşa sektoru üzrə adi işçinin savada nəyə ehtiyacı var ki? Bəli, ehtiyacı var. Anında əvvəla düzgün təqdimat üçün, düzgün hazırlıq prosesi üçün və yaxud da forsmajor hallarında alternativ variant seçmələri üçün ki, bəli, olan savada ehtiyacı var. Ona görə mən çox istəyərdim ki, sahibkarlar İAŞ sektoru, əgər yatırım qoyurlarsa, hökmən profesionallara müraciət eləməlidirlər. İstənilən halda ki, sonradan pul itkisi yəni olmasın onların qoyduqları yatırımda, qoyduqları bizneslərdə.